Hamınıza salam dostlar. Necəsiz? Nə var, nə yox? Uzun müddətdən sonra kanalıma yenidən xoş gəldiniz. Səbəb nə idi? Həqiqətən belə düşünürdüm ki, bizdə 4-cü kurs idi. Mən çox vaxt universitetdən paylaşırdım. Səbəb istəmirdim. Yəni həqiqətən belə ürəyimdən gəlmirdi ki, nəsə götürüm, çəkim, editləyim, paylaşım. Və mən istəməzdim ki, öz izləyicilərimə də elə bir kontent bəxş eləyim ki, sırf çəkmək məqsədli olsun, sırf kontent məqsədli olsun. Mən belə şeyləri sevmirəm. Məni yaxından tanıyanlar bilir ki, hər hansı bir kontent və yaxud da ki, özüm üçün olsun, başqa bir yer üçün olsun eləyəndə sırf eləmək üçün eləmirəm. Bu mənim ürəyimdən, qəlbimdən gəlməlidir ki, bu gəlmirdi. Niyə bilmirəm, məni biraz böyütdü. Bəzən deyirik ki, insanlar qırılır, insanlar əzilir və böyüyür. Bu həqiqətən çox haqlı bir şeydir. Və bəzən həmişə bu sözü kimsə deyəndə mən fikirləşirdim ki, böyümək üçün niyə başımıza nəsə iş gəlməlidir və yaxud da o böyürük onsuz illər keçir falan belə fikirləşirdim. Amma qətiyyən elə deyil. Zaten insan elə bir varlıqdır ki, fərqlidir. Hər birimiz fərqliyik. Yəni xasiyyətdən tutmuş, görünüşdən tutmuş hər şeyə qədər. Bu da belə qalıb burada çox qəribə görsənir, amma mikrofondur bu. Mən düşünürəm ki, bu bütün insanlarda olan bir xasiyyətdir. Nə? Hər kəsi özümüz kimi bilmək. Hər bir insanın niyyətini biraz özümüz kimi. Türklər demiş, bənimsəmək, bizdən mənimsəmək. Məsələn, mən bir insana yaxınlaşanda, bir insanla danışanda, bu dost olsun və yaxud da ki, rəfiqə və s. mən özümün yaxşı niyyətimlə yaxınlaşıram. Sadəcə o artıq səni fərqli başa düşür. Amma mən bunu danışa-danışa realize elədim ki, o insan özü pis olduğu üçün bunu pis niyyətlə başa düşür. Məsələn, mən əgər ona yaxşı niyyətlə yaxınlaşıramsa, məsələn, nə bilim, kömək eləmək məqsədi ilə yaxınlaşıramsa, dəstək olmaq məqsədi ilə yaxınlaşıram, o insan bunu yanlış anlayırsa, deməli onun öz niyyəti başqadır. Aydınlanma. Başımda lampa yandı hal-hazırda. Buna deyirlər nə? CBT. Cognitive Behavioral Therapy. Dostlar bilirsiniz də yəni. Sərhəd qoymaqdır. Bu nə deməkdir? Sərhədlərin ən önəmli tüyosu əvvəlcədən sərhəd qoy. Bəli. Bir insanı, bir yeri, bir işi, bir dostu, bir münasibəti tanımamışdan əvvəl siz öz sərhədlərinizin olduğunu mütləq şəkildə bildirin. Buna yəni təminat verirəm ki, mütləq eləməlisiniz. Niyə bunu mən dönə-dönə təkrarlayıram? Çünki əgər siz hər hansı bir dostluqda, gəlin dostluqla gedək. Dostluqda bir sərhədi qoymadınız. Dediniz, heç nə olmaz, dostumdur. Bir dəfə dediniz, heç nə olmaz. İkinci dəfə dediniz, heç nə olmaz. Üçüncü dəfə dediniz, heç nə olmaz. Amma dördüncüdə artıq siz, axı bu sənin sərhədindir, sənin dəyərlərinə tərsdir. Bir nöqtədə bu pis təsir eləyir. Sən artıq dördüncü nöqtədə deyirsən ki, xahiş edirəm, bunu mən eləmə. Qarşıdakı insan bilirsən nə deyəcək sənə? Əzizim, nə danışırsan? Sən mənə deyirdin, mənə heç nə demirdin. Mən bunu 3 dəfə eləmişəm, sən dəyişmisən. Sən dəyişmisən. Başa düşdünüz nə demək istəyirəm? Ona görə sərhədlərinizi əvvəlcədən qoyun. Həqiqətən, yəni. Bəs sərhəd deyəndə bəzi insanlar başa düşmür ki, sərhədlər. Məsələn, mənim yanımda əgər ətrafımızda çox insan, dostluq ola bilər. İşdən misal verəcəm. Məsələn, iş yerindəsən, iş yoldaşın sənin xarici görünüşündən bağlı bir zarafat eləyir. Ümid eləyirik ki, zarafat eləyir. Zarafat eləyir və sən ilk dəfə eləyir bu zarafatı. Sən qayıdıb deməlisən ki, əzizim, xahiş edirəm, mənimlə belə zarafat eləməsin olar, mən xoşuma gəlmir. Bu mənə pis təsir eləyir. Yəni nə onun qəlbini qırasan, nə də ki öz qəlbini qırasan. Bunu sən başdan deməlisən. Bu mütləq yazılmış bir qanundur. O sənə ilk başdan desən, bir problem olmayacaq. Çünki sənə bunu artıq 3-cü dəfə eləmək haqqı vermirsən sən o insana. Yox, əgər bir dəfə məsələn sənə dedi ki, nə bilim, kitab oxşuyursan, kitab gördüm burada, ona görə dedim. Kitab oxşuyursan,
Amma zarafatla deyir. Hə, nasıl zarafatla deyir? Yəni də sənə pis təsir edir bu. Zarafatla da deyilsə, heç bir insana xarici görünüşünə bağlı bir şey demək olmaz. Təəssüflər olsun ki, insanlar 40 yaşına qədər gəlir, amma heç bir şəkildə bu tip şeyləri öyrənə bilmir. Nəysə, sən bunu bir dəfə sənə dedi, kitab oxu, sənə güldün. Çünki insanlara nəsə deyə bilmirsən. Çünki insanlara xətrinə dəyə bilmirsən. Heç nə demədin. İkinci dəfə sənə bunu dedi. Yenə heç nə demədin. Getdin elə bütün gün ona fikirləşdin ki, mənə əzilmiş kitab dedi. Artıq həmin bu şəxs sənə üçüncü dəfə əzilmiş kitab oxuşursan deyəndə sən reaksiyanı bildirirsən ki, mənim xoşum gəlmir. Bu ifadə sənə baxacaq və deyəcək ki, əzizim, mən sənə o qədər demişəm. İndi nə oldu? Niyə dəyişdin? Nə dəyişdi? Yəni tamamilə başa düşürsüz nə demək istədiyimi məncə. Ümid edirəm bir zərrə də olsa sizə köməyə toxunacaq. Gedəcəyiniz yeni bir iş yeri olsun, yeni bir məkan olsun, praktika olsun, praktika deməyim. Yeni bir dostluq olsun, yeni bir münasibət olsun. Mən sizə demirəm ilk tanıdığınız gündən deyin ki, mənim belə-belə şeylərdən xoşum gəlmir. Xeyr. Zaten zaman keçdikcə elə bir hadisə yaşanır ki, sənin xoşuna gəlmir o insandan. Sən onda bildirirsən ki, məsələn, təsəvvür elə ki, sən bir ildir münasibətin var. Bir ildir münasibətin var. Yəni bir ildir sən bu insanı tanıyırsan və gün gəlir, vədə gəlir, birdən-birə bu sənə hamının yanında bir zarafat eləyir. Sən deyir ki, kökəlmisən falan. Amma bu günə kimi bunu eləməmişdim. Hə, sən artıq bunu orada belə dostlarının yanında gülürsən, sonra bildirirsən ki, xahiş edirəm, mənə belə demə. Mənim xoşum gəlmir bu tip zarafatlardan. Öz aramızda zarafat eləyə bilərik, amma başqa insanların yanında bu tip yanaşma xoşuma gəlmir. İlk dəfə yaşanan bir insidentdən bildirirsənsə, it's okay. İnsan özünü öz içərisində çox tənqid eləyir. Bilmirəm, bəlkə də eləmir. Öz-özünü tənqid eləyir. Məsələn ki, nə bilim, ayda, niyə belə elədin? Niyə belə dedin? Uf, yenə niyə çaşdın? Yenə niyə belə elədin? Mən deyirəm, mən bunu boynuma alıram. Çünki yəni hər zaman içərdən insanlar danışır. Amma sən bunu tənqid edirsən, okey. Başqa insanlar səni tənqid eləyəndə buna qətiyyən icazə verməməlisən. Qətiyyən. Sənə uğursuz deyən olacaq. Sənə bacarıqsız deyən olacaq. Mən demirəm beləsən. Deyən olacaq, çünki bu həyatdır, yaşayırıq. Sənin nə qədər potensialın yüksək olsa da, biz elə bir dünyada yaşayırıq ki, çox zəif mənəviyyatlı insanlar hər şey deyə bilər sənə. Sən qətiyyən icazə verməməlisən ki, o insanlar sənə o sözləri desin. Yəni bu mənim sizə deyəcəyim ikinci həyat dərsi. Verməməlisən. Sənə dediyim kimi uğursuz, bacarıqsız, əksik, nə bilim, hər şey deyiləcək sənə. Sən bu nöqtədə yenə sərhəd çəkməlisən. Bu sənin istər dostun olsun, istər anan olsun, istər rəhbərin olsun. Sən o xətti çəkməlisən. Heç kim, bu həyatda heç kim səni şəxsi tənqid eləyə bilməz. Heç kim. Sənin xüsusiyyətlərini, sənin xasiyyətini, sənin bədənini tənqid edə bilməz. Səni o insanlar yaratmayıb. Səni yaradan var. Özün varsan. Özünü bunu mən sizdən kəsə bilmərəm tənqid eləməyi, çünki mən hələ də bu davam edən bir prosesdir məndə. Amma başqa insanlar eləməməlisiniz. Yəni bu 100% haqq var yəni. Məndə məsələn bir məsələ nə var idi? Mən düşünürdüm ki, okey də səhv eləmişəm deyə yəqin kimsə mənə nəsə deyə. Xeyr, qətiyyən deyə bilməz. Ola bilər səhv eləmisən. Şəxsi tənqid qəbul edilməzdi. Qəbul edilməzdi. Yəni bu da məndən sizə bir həyat məsləhəti. Özümü şey kimi hiss elədim. The Wizard Wiz var ya, Amerikada videolar çəkir, onun kimi hiss elədim. Ən əsas məqam indi bəs hər şey qaydasındadır həyatımda. Reklamlar. Bəs indi hər şey yolundadır, hər şey qaydasındadır. Mən gəldim, geri döndüm və s. Bilmirəm. Hər şeyin qaydasında olub-olmadığını bilmirəm hələ ki. Sadəcə insanıq, yaşayırıq, böyüyürük, budaqlanırıq.
Arxa fon mahnısı gözümdə oldu nəsə. Mən sizə bir məsləhət verəcəm. Deyirik emosional zəkamız yüksəkdir, əla və s. Xeyr, bəzən çox pisdir bu. İnsan bəzən o qədər yüksək emosional zəkaya sahib olur ki, qarşındakı insan dəccal da olsa, sən o insanla belə empatiya eləyirsən, çünki səndə yüksəkdir bu. Sən empatiya eləyirsən, amin. Və onun həyat hekayəsini görürsən və deyirsən ki, buna görə eləyim. Amma o insanın gözündən özünə baxa bilmirsən. Özünə empatiya eləyə bilmirsən. Bu bir növ artıq üzərində işlənməli olan bir mövzudur. Heç kimə güvənməyin dostlar. Bu həyatda sadəcə özünüz olmalısınız. Qoy sizə egoist desinlər. Həyatınızın mərkəzinə özünüzü qoyun. Məsələn, mən demirəm insanlara əzin və s. Təbii ki, elə şey demərəm heç vaxt. Sadəcə mənim məsləhətim odur ki, bir qərar vermək istəyirsinizsə, ilk öncə özünüzü düşünün. Bir yerə getmək istəyirsinizsə, ilk öncə özünüzü düşünün. Bir şey almaq istəyirsinizsə, ilk öncə özünüzü düşünün. Çünki bu həyata hər kəs bir dəfə gəlir, hər kəsin bir dəfə şansı var. Siz özünüzü seçmədiyiniz təqdirdə heç kim sizi seçməyəcək. Yəni bunu mən öyrəndim. Onu yığışdırın, demək istədiyim budur. Bir də heç kim heç nəyinizi danışmırsınız. Qətiyyən danışmırsınız. Qətiyyən. Mən əvvəl sır küpüydüm. Heç kim heç nə danışmazdım. Heç özüm özümdə belə müzakirə eləməzdim. Amma sonra elə bu period ərzində elə gətirdi ki, siz başa düşdünüz mən nə demək istəyirəm. Heç kim heç nə danışmırsınız. Yəni bunu qulağınıza sırğa eləyin. Bax 3 6 Afrika səhabələrinə dönmüşəm. Sırğaların əlinə. Sadəcə mənim 15 dəqiqəyə sığdırdığım şeylərdir. Daha çoxu da var. Daha çox da danışa bilərəm. Əgər istəsəz, bu tip sizə maraqlıdsa ki, nəsə belə bir yaşadığım real təcrübələrlə bağlı nəsə deyim sizə, bir məsləhət verim. Tək siz istəyin. Siz istəsəz eləyirəm. Başqaları istəsə yox. Çox sağ olun izlədiyiniz üçün. Həqiqətən çox darıxmışdım kamera qarşısında belə danışmaq üçün. Mikrofon alacağam, söz verirəm. Butulkaya oxşayır, Bonanko butulkasına. Balaca vaxt elə bilirdim ki, Bonanko butulkasının üstündəki kişi Allahdır. Bax, yenə hər şeyi danışıram. Oversharing. İzlədiyiniz üçün təşəkkür edirəm. Yaxşı ki varsınız. Sizi sevirəm. Və həqiqətən bu qısa zamanda sizi tək buraxdığım üçün də ki, üzürlü sayın. Həqiqətən dostlar, sizi sevirəm. Sağ olun. Instagram səhifəmə də abunə olmaq. Instagram səhifəmdə izləməyi unutmayın. Orada daha aktivəm, storylər paylaşıram. Orada daha çox oversharing eləyirəm. Belə. Sizi sevirəm.